Şəkinin Cunud kəndində tütünçülüklə məşğul olan kənd sakini tütün şirkətindən narazıdır. ATV-nin qaynar xəttinə müraciət edən sakin iddia edir ki, 4 il əvvəl becərdiyi tütünü şirkətə təhvil verərək pulunu alıb, hətta buna görə dövlətdən subsidiya da əldə edib. Ancaq indi həmin məbləğ fermerə borc kimi yazılıb. Şirkət fermerdən pul tələb edir. 2020-ci ildə Oğuz Agroya tütün vermişəm. Qayma vurmuşam, çotuma pul köçürülüb. Həmən qaymanın subsidiyasını mən dövlət tərəfindən almışam. Bundan 4 il keçməsindən sonra həmən şirkətin rəhbərliyi həmən qaymanı bana boş kimi məktub göndərib məhkəməyə müraciət etmək istəyir. Tütünçülüklə məşğul olan fermer Royal Nadirov deyir ki, 5 ildən çoxdur ki, hər il 30 hektar sahədə tütün becərir. Becərdiyi tütünü hər il müqavilə bağladığı Oğuz rayonunda yerləşən tütün emalı müəssisəsinə təhvil verir. 2020-ci ildə də eyni şəkildə yığdığı tütünü şirkətə satıb. Tərtib olunan elektron qaymədə də onun tütünü təhvil verdiyi təsdiqlənib və dediyinə görə yoxlandıqdan sonra tütünün dəyəri və uyğun olaraq ona düşən subsidiya fermerə ödənilib. Hazırda əvvəlki şirkətin yerində fəaliyyət göstərən yeni müəssisə tərəfindən ona borc yazılıb. 2020-də olunub, 24-də başıb, həmən iddianı qaldırıblar. Mənim Asan Nimzan da həmən o vaxtları onların buxaltriya üstündə olub. Buxaltriya özü qaymaya sonra 9 ay sonra silinib. 12.600 əlavə borc yazılıb həmən şirkət tərəfindən. 50 ton tütünə qarşılığında borc. Güya mən verməmişəm, amma verib pulumu da almışam, subsidiyamı da almışam. Fermer deyir ki, araşdırma üçün həmin vaxt aldığı qayməni də təqdim etməyə hazırdır. Məsələ ilə bağlı fermerin onlara borclu olduğunu bildirən hazırki tütün qəbulu müəssisəsinin rəhbərliyi ilə əlaqə saxladıq. Suallarımızı müəssisənin vəkili cavablandırdı. Qayma asan imza ilə təsdiq olunur, asan imza ilə də ləğv oluna bilər. Yəni, asan imza kimə məxsusdursa, həmin şəxs onu tətbiq eləyib, həmin şəxs özü də ləğv eləyə bilər. Yəni, o qaymanın ləğv olmasına bizə aidiyyəti yoxdur. Öz asan imzasını başqa şəxsə veribsə, onun bizə aidiyyəti yoxdur. 4 il yox, 3 il. Yəni, 3 il ərzində bizim iddia qaldırmaq hüququmuz var. 3 il ərzində iddia qaldırmaq hüququmuzdan istifadə eləmiş. Hüquqşünas Cəbrayıl Əlişov isə problemin səbəbini asan imza ilə əlaqələndirir. Onun sözlərinə görə, belə problemlər adətən asan imzanın başqasına etibar edilməsindən sonra ortaya çıxır. Elektron hökumət portalında qanunvericilikdə nəzərdə tutulmuş hallar istisna olmaqla əməliyyatların həyata keçirilməsi, o cümlədən bank, vergi və digər bu kimi ödənişlərin həyata keçirilməsi nəzərdə tutulur. Odur ki, vətəndaşlarımıza tövsiyə olunur ki, adınızdan, sizdən xəbərsiz əməliyyatların aparılmaması, o cümlədən sui-istifadə hallarına yol verilməməsi məqsədi ilə asan imza sim kartınızın və ona məxsus məxfi kodların kənar şəxslərə verilməsinə yol verməsin. Hüquqşünas əlavə etdi ki, tütünün təhvil verilməsi ilə bağlı fermerdə qayma varsa, bu zaman məhkəməyə müraciət edərək borcun silinməsini tələb edə bilər. Hacı Ömər İsayev, Sadət Ayazqızı, İlkin Mirzəyev, Məhəmməd Hacızadə, ATV Xəbər, Şəki.